Prezident İlham Əliyevin Birləşmiş Ərəb Əmirliklərinə işgüzar səfəri nə ilə diqqət çəkdi? Dünyanın qaz ehtiyatlarına görə 4-cü ölkəsi sayılan Birləşmiş Ərəb Əmirlikləri yaşıl enerji siyasətinə də xüsusi diqqət yetirir. Bu baxımdan bu ölkənin Azərbaycanla əməkdaşlığı da diqqət çəkəndir. Ermənistan istifadə edə bilmədiyi su 30-ları Hindistanda modernləşdirəcək. İTV xəbərin araşdırması. Avropada qara qızıldan baha nar dənələri. Narımız bol olsa da onun xarici bazara çıxarılmasında problemlər var. Məhsulumuzu sata bilmədik, xarici bazarlara çıxarda bilmədik. Ona görə də məhsulumuz töküldü, qaldı. Məcbur olduq ki, yerli bazarlara çıxarda. Yerli bazarlarda da ona verilən qiymət bizi qane eləmədi. Təfərrüatlar İTV xəbərdə. Şaxtalı hava sitrus bağlarına ciddi ziyan vurdu. Qəflətin şaxta maruz gəldiyinə görə, bax göz qabağında da bütün məhsullar bu cür ağacın dibindədir. Cənub bölgəsindən reportajımız var. Bütün bunlar İTV xəbərin saat 20 buraxılışında.